Sərhəddə atışma gedir. Sərhəddə nə baş verir? Ətraflı videoda. Xəbərə keçməmişdən öncə kanala abunə olmağı və bəyənməyi unutmayın ki, xəbər hər kəsin qarşısına çıxsın. Xəbəri hazırlamaq bizim üçün saatlar alır. Bəyənib abunə olmaq sizin üçün isə saniyələr alır. Zəhmət olmasa əziyyətimizi dəyərləndirəsiz. Öncədən təşəkkür edirəm. Erməni axtarış qrupları bugün Qarabağın döyüş gedən ərazilərində axtarışları davam etdirirlər. Axaraz xəbər verir ki, axtarışlar əsasən Füzuli rayonu istiqamətində aparılır. Bu vaxta qədər döyüş bölgələrindən tapılan erməni əskər meyitlərinin sayı 1616-dır. Qeyd edək ki, Ermənistan bugün səhər saatlarından Kəlbəcər istiqamətində növbəti təxribata əl atıb. Nəticədə Azərbaycan ordusunun 2 əskəri yaralanıb. Ordumuzun cavab zərbəsi ilə 3 erməni əskər məhv edilib, ikisi ağır yaralanıb. Erməni Telegram kanalları isə 5 erməni əskərin məhv edildiyini yazıb. Mərd TV olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.